Ədalətli oyun prinsipi bütün beynəlxalq yarışlarda əsas şərtdir. Azərbaycan da dopinq qarşı mübarizədə qlobal hərəkatın fəal üzvlərindən biridir və bu yolda idmançılara tam dəstək göstərilir. Bugün Azərbaycan antidopinq sayəsində beynəlxalq standartlara uyğun çalışan və təcrübəsi ilə seçilən nümunəvi ölkələrdən biri kimi fəaliyyətini davam etdirir. Görülən işlər idmanda şəffaflığın, ədalətin və sağlam rəqabət mühitinin qorunmasına xidmət edir. Bizim hesabatlar verdiğimiz UNESCO, Avropa Şurası, Ümumdünya Antidoping Agentliyinin Azərbaycan haqqında hesabatları var. Həmin hesabatdakı rəqəmlər və yaxud da başqa ölkələrin bizim təcrübəmizi nümunə kimi göstərməsi özü bu faktı mənə elə gəlir təsdiq eləyir ki, bizdə son 10 ildə çox böyük işlər görülüb. Sıfırdan antidoping sistemi, qanunvericilik sistemi yaradılıb, bütün beynəlxalq standartlara uyğunluq təmin edilib. Hazırda biz regionda nümunəvi bir antidoping təşkilatı kimi misal göstərilirik. Son 10 ilin statistikasına nəzər saldıqda ölkəmizdə güləş, ağırlıq qaldırma və judo kimi idman növlərində aparılan testlərin sayının üstünlüyü təşkil etdiyi müşahidə olunur. Daha geniş və müntəzəm test prosesi isə nəticə etibarilə aşkar olunan pozuntu hallarının da sayına təsir göstərir. Azərbaycanda bildiyiniz kimi döyüş idman növləri, güc tələb edən idman növləri daha prioritet idman növləridir. Ona görə də bizdə həmin idman növləri daha çox test edilir, testə məruz qalırlar və təbii olaraq həmin idman növlərində daha çox pozuntu aşkar edilir. Məsələn, bizim son 10 illik statistikamıza əsasən bizdə ilk sırada güləş, boks, ağırlıq qaldırma, judo kimi idman növləri dayanır. Amma yenə deyirəm, bu demək deyil ki, həmin idman növlərində daha çox pozuntuya meyillilik var. Sadəcə olaraq həmin idman növləri daha çox test olunurlar. Ölkəmiz üzrə ümumi statistikaya nəzər saldıqda, bugünə qədər 100-dən çox idmançı ilə bağlı araşdırmalar aparılıb və müvafiq faktlar qeydiyyata alınıb. Təəssüf ki, bu halların əksəriyyəti idmançıların antidopinq sayəsində kifayət qədər məlumatlı olmaması ilə əlaqələndirilir. Bəzi hallarda isə idmançılar tərəfindən qadağan olunmuş vasitələrin qəbul edilməsi, məsuliyyət və qaydaların düzgün qiymətləndirilməməsi ilə bağlı olub. Bu səbəbdən antidopinq təhsilinin gücləndirilməsi əsas prioritet istiqamətlərdən biri kimi müəyyən edilib. Dopinq istifadəçisi olan idmançılar barəsində müvafiq intizam tədbirləri tətbiq olunur və bu proses beynəlxalq qaydalara uyğun şəkildə həyata keçirilir. 10 il ərzində Amadanın şəxsi statistikasına nəzər salsaq, bizdə bugünə qədər 160-dan çox idmançı haqqında araşdırma aparılıb, antidopinq qayda pozuntuları ilə bağlı. Təəssüflər olsun ki, bunlardan çoxu idmançıların təqsirli bilinərək cəzalandırılması ilə nəticələnib. Çox az hallarda idmançıların təqsirli bilinməməsi və yaxud da onların terapevtik məqsədlərlə həmin vasitələri qəbul etməsi sübuta yetirilib. Bugünə qədər 127 idmançı barəsində hansısa müddətləri əhatə edən sanksiyalar tətbiq edilib. Azərbaycan Milli Antidopinq Agentliyində gənc idmançılarla görüşlər keçirilir, onlara təmiz idman dəyərləri haqqında məlumat verilir. Qadağan olunmuş maddələr siyahısı hər il yenilənir. Azərbaycan da siyahını tərcümə edib idmançılar üçün rəsmi saytda təqdim edir. Yekun nəticədə bu siyahı idmançılara imkan verir ki, müvafiq vitamin və digər köməkçi vasitələr qəbul etdikdə daha diqqətli olsunlar və qidalanmaya da ciddi fikir versinlər. Qadağan olunmuş maddələrin və üsulların siyahısı Ümumdünya Antidopinq Agentliyi, yəni WADA tərəfindən hər il yenilənir və hər növbəti ilin yanvarın 1-i tarixindən etibarən qüvvəyə minir. Bu siyahı Azərbaycanın da qoşulduğu dopinqlə mübarizə üzrə UNESCO konvensiyasının qoşması, yəni onun ayrılmaz tərkib hissəsidir. Buna görə də konvensiyaya qoşulmuş bütün dövlətlər üçün qadağan olunmuş siyahısının olduğu kimi tətbiqi beynəlxalq hüquqi öhdəlik hesab olunur. Beləliklə, dopinqsiz idman ölkəmizdə ədalətli və sağlam rəqabətin təmin olunmasına xidmət edir. Hər bir idmançı üçün şəffaflıq və dürüstlük prinsipləri əsas prioritet olaraq qalır. Bugün bütün dünyada olduğu kimi Azərbaycan idmançıları da təmiz qal və ədalətli yarış şüarına uyğun olaraq öz karyeralarını inkişaf etdirməlidirlər.